Növbəti dərsimiz olacaq təbii zonalar. Təbii zonalar nədir? Biz deməli coğrafi təbəqənin inkişaf mərhələlərindən danışanda dedik ki, 3 daha doğrusu qanuna uyğunluqlarından danışanda dedik ki, 3 qanuna uyğunluğa tabedir. Bütövlük, ritmlik, zonallıq və ən vacib qanuna uyğunluqlardan biri zonallıq idi ki, bu zonallığın da əsl ardıcıllığını biz təbii zonalarda başa çatırıq. Ümumiyyətlə təbii zona nədir? Təbii zona oxşar iqlim, ki, torpaq örtüyünə malik olan ərazi təbii zona adlanır. Ekvatordan qütblərə doğru getdikcə iqlim göstəricilərinin, yəni yağıntının və temperaturun qanuna müvafiq şəkildə dəyişməsi üfüqi şəkildə zonallığın, yəni təbii zonaların yaranması ilə nəticələnir. İndi bir-bir uşaqlar lövhədə olan cədvəl əsasında biz təbii zonaları öyrənirik. Birinci uşaqlar baxırıq burada ekvatorial iqlim qurşağıdır. Ekvatorial iqlim qurşağı haqqında bildiklərimizi yadımıza salaq. Deyirdik ki, ekvatorial iqlim qurşağında iqlim göstəricilər belədir. İl boyu isti, rütubətli fəsillər müşahidə edilmir ekvatorial iqlim qurşağında və rütubətin miqdarı çox olduğuna görə burada bitkilərin inkişafı üçün əlverişli şərait var. Və heç bir fəsillər müşahidə edilmirdi, heç bir iqlim tipi formalaşmırdı, yarım tipi formalaşmırdı. Bir ekvatorial iqlimin əlamətləri idi ki, bütün ərazidə biz bu ərazilərdə yaranan təbii zonaya deyəcəyik bundan sonra ekvatorial meşələr. Təbii zonanın adı olacaq ekvatorial meşə. Ekvatorial meşə təbii zonasında uşaqlar, bu ayaqları torpağı biz dedik, yaranan torpaq tipi burada olacaq qırmızı sarı ferrolit, hətta bu söz də hardasa qarşınıza çıxa bilər, laterit torpaqlar. Oxşar əlamətə malikdir. Laterizlar bu bataqlığa yaxın olan ərazidə olan torpaqlardır. Qırmızı sarı ferrolit torpaqlar. Düzdür, o qədər də məhsuldar torpaqlar hesab edilməsə də, amma planetimizin ağciyərləri hesab edilən Amazon meşələri məhz bu torpaqlar altında olduğunu nəzərə alsaq, kifayət qədər vacib torpaqlar hesab etmək olar. Deməli, torpağı yazdım qırmızı sarı ferrolit. Lateriz sözünü görsəz, bura edirik. Və rütubətlənmə əmsalda vahiddən böyükdür. Rütubətlənmə əmsalı üçün hansı göstəricini götürsək daha məqsədə uyğun olar. Deməli, məsələn, uşaqlar 2500/2200 götürə bilərik. Vahiddən böyük və rəqəmlər ikisi də böyük olmalıdır. Məsələn, tutaq ki, 450/300 vahiddən böyükdür, bu ekvatoriyala aiddir, belə söhbət yoxdur. Rəqəmlər ikisi də 2000-dən böyük olan, daha iri rəqəmlər olsa, bu ekvatorial meşələrə uyğun olan rütubətlənmə əmsalıdır. İndi keçək əsas məsələyə. Xəritədə baxaq görək ekvatorial meşələr necə suallar düşə bilər xəritələ bağlı? 1. Qırmızı sarı ferrari torpaqlar yayılan ərazilər. Ya torpaqla soruşar ayrı-ayrılıqda. Və ya soruşar ekvatorial meşələr yayılan ərazilər. Və ya belə bir məsələ verər ki, situasiyada rütubətlənmə əmsalını sən taparsan ki, 2500/2200 belə bir rütubətlənmə əmsalıdır. Və buna müvafiq olaraq hansı təbii zona yaranır? Ekvatorial meşə. Hansı materiklərdir? Cənubi Amerikada, Afrikada, az miqdarda da Cənub-Şərqi Asiyada ekvatorial meşələr təbii zonasına rast gəlmək mümkündür. Uşaqlar, ərazi olaraq soruşsa fiziki coğrafi cəhətdən deyərəm Amazon ovalığı, mərkəzi Afrika, Kongo hövzəsi, Güney hövzəsi, Zon adaları və orada olan ayrı-ayrılıqlı adalar deyə bilərəm. Kalimantan adası, Yaba adası, Sulavesi adası və s. Yeni Qvineya və ölkələrlə də bəzən soruşar ki, qırmızı sarı ferrari torpaqlar yayılan və ya ekvatorial meşələr təbii zonası yayılan ölkələr. Mən artıq bilməliyəm ki, məsələn, söhbət Braziliyadan gedir, Ekvadordan gedir, Qayana Surinama düşür, Kongoya düşür, ondan sonra Mərkəzi Afrika Respublikasına düşür, İndoneziya, Burney kimi ölkələrdə biz qırmızı sarı ferrari torpaqlara və bu təbii zonaya rast gələ biləcəyik. Və bir cümlədə deyim, keçək növbəti təbii zona. Ekvatorial iqlim qurşağında yaranan ekvatorial meşələr təbii zonası var. Bu yalnız bir iqlim qurşağında yaranır. Başqa heç bir iqlim qurşağında biz bu meşələrə rast gələ bilmərik. Sual versə, yalnız bir iqlim qurşağında yaranan təbii zona, birinci nə? Bunu götürdük. Ekvatorial meşələr təbii zonası. Getdik ikiyə. Ekvatordan qütblərə doğru getdikcə artıq bir qədər yağıntının azalması ilə yeni bir iqlim qurşağı yaranırdı, subekvatorial iqlim qurşağı. Subekvatorial iqlim qurşağında iki fəsil idi yanınıza gəlirsə. Yay, qış. Yayda deyirdik, rütubətli, yağıntılı. Qışda deyirdik, nisbətən daha quru.
Aha. Bu iqlim göstəricilərinə əsasən burada yaranan təbii zonaya biz deyəcəyik savanna və seyrək meşələr təbii zonası. Savanna yazıram, bir də muson meşələri yazacağam. İki dənə təbii zona yazacağam. Savanna adı tam belə gedir. Savanna və seyrək meşələr təbii zonası. Aha. Uşaqlar, savanna və seyrək meşələr təbii zonası, istərsə də muson meşələri burada rütubətin qeyri-bərabər paylanması ilə bağlı olan bir savannalar təbiətində baş verən hadisələr. Necə deyəcəm? Savannalarda yayda təbiət canlanır, qışda isə əksinə sönür. Səbəb, yayda yağıntı miqdarının çox olması qışda isə quraqlıq dövründən bağlıdır. Muson meşələrdə belə idi də. Torpaqlar nədir? Savanna və seyrək meşələr təbii zonasında çox məhsuldar torpaq var. Bayaq adını çəkdim. Qırmızı qonur torpaqlar. Qonur torpaqlar çox məhsullardır. Muson meşələrində isə sarı torpaqları nəzərə qeyd etmək olar ki, bunlar da məhsullar torpaq hesab edilir. Xüsusilə qırmızı qonur torpaqlar, savanna torpaqları əhalinin kənd təsərrüfatının inkişafında antropogen təsirə ən çox məruz qalan torpaqlardan hesab edilir qırmızı qonur. Səbəb də sözsüz ki, nədir? Məhsullarlığın çox olması. O ki, qaldı rütubətlənmə əmsalı. Burada rütubətlənmə əmsalı vaatdən kişidir. 0,8-1 arasındadır təxminən belə bir şey. Amma rəqəmlər ikisi də böyükdür. Məsələn, 1800-2200 tutaq ki, 2000 və s. Də var belə bir şey gördünüz. Söhbət gedir savanna və seyrək meşələr təbii zonasında. Savannalar ən çox yayılıb uşaqlar 2 materikdə. Xüsusilə Afrikada ən çox, Afrikada birinci, bir də Cənubi Amerikada. Bu cümlədə deyirəm, həm Afrikada, həm Cənubi Amerikada savannalar təkrarlanır. Nə deməkdir bu? Həm şimal savanna, həm də cənubda. Burada da həm şimalında, həm cənubunda savannalara rast gəlir. Ümumiyyətlə, savanna seyrək meşələr təbii zonası bütün materiklərdə var Antarktida istisna olmaqla. Şimali Amerikanın cənubunda, Cənubi Amerikanın həm şimalında, həm bu hissədə. Afrikanın həm şimal, həm canlıq hissəsində, Avrasiyada, burada savanna demək olar, bura muson meşələrdə demək olar, Cənubi, Cənubi, Şərqi Asiyada və Avstraliyanın şimal hissəsində, deyək yox, Armeniyyə hissələrində savannalara rast gəlmək mümkündür. Bu arada, bura demişkən, burada bəzi yerli atlar var, onlar da deyim, bu da demiş olaq. Məsələn, ekvatorial var, ekvatorial meşələr, yəni bayaq dediyim o, planetin ağız yerləridir, ya, bu Amazon. O hissəyə Cənubi Amerikada yerli adla deyirlər Selvas. Sual verir, Selvas aid əlamətlər, yəni Cənubi Amerikanın Amazon hissəsinə aid olan əlamətləri seçəcəksiniz. Savannanın da yerli adları var Cənubi Amerikada. Şimalda ona deyirlər Llanos, cənubda deyirlər Campos. Nə fərqi var? Fərqi ondan ibarət ki, Llanos iyun, iyul, avqust aylarında təbiət canlanır şimalda olduğuna görə. Campos da dekabr, yanvar, fevral aylarında, çünki cənubdadır. Llanos məsələsi Venezuela ərazisində, Campos Braziliya ərazisində formalaşır və s. Bu belə. Davam edək uşaqlar. 3. Tropik iqlim qurşağı gəlir. Aha, tropik iqlim qurşağında artıq vəziyyət dəyişirdi. Tropik iqlim əsas iqlim qurşağı idi və burada 2,5 tip var idi. Aha, kontinental, dəniz. Eyni qaydan uşaqlar, tropik kontinental hissəsində yaranan təbii zona nə? Səhra, yarım səhra. Aydın məsələdir ki, yağıntı miqdarı az olduğuna görə burada yaranır. Səhra, yarım səhra. Bir yerdədir səhra və yarım səhra. Nisbətən rütubətli yerdə isə uşaqlar, nisbətən rütubətli yerdə isə dəyişən rütubətli meşələr və ya savanna təbii zonası yaranır. Savanna, dəyişən rütubətli meşələr. Deməli, tropik iqlim qurşağında təbii zonaların artıq miqdarı artdı. Burada nəyi gördüm? Gördüm ki, savanna həm subekvatorialda, həm tropikdə. Necə oldu? 2 və daha artıq iqlim qurşağında yaranan təbii zonalardan sonrasa savannanın altı bildim ki, yadında qaldı. Burada səhra, yarım səhra haqqında xüsusi danışmaq istəyirəm. Səhra və yarım səhra, deməli, belədir. İqlimin ümumi il ərzində quraq olduğu, yağıntıların miqdarının az olduğu ərazilərdir. Səhraların haqqında nəyi bilirik? Bilirik ki, tutqalı temperatur amplitudu çoxdur, fiziki aşınma üstünlüyü təşkil edir səhralarda. Bitkilər, uşaqlar,
susuzluğa davamlı bitkilərdir. Bundan sonra bitkilər biz deyəcəyik kısrofit bitkilər. Torpaq örtüyü çox zəifdir. Bitki canlılar aləmi çox zəifdir. Torpaq örtüyü zəifdir və burada hansı torpaqlar yaranır? Boz torpaqlar. Boz torpaqlar. Boz qonur torpaqları formalaşır. Boz yazın kifayəti biləcəksiniz dövrət nədən gedir. Bayağı dediğim suvarlı olmadan kent təsərrüfatı qeyri mümkündür səhralarda və səhralar haqqında maraqlı bir məsələdən ona ibarətdir ki, biraz hadisələri da bağlayayım. Səhra tək tropikdə deyil, eyni zamanda subtropikdə, mülayimdə də yaranan təbii zonalar. Hamısında əlamətlər eynidir. Hələ ki tropikdən danışdığıma görə tropikdə yaranan səhralardan danışım. Tropikdə yaranan səhralar ən geniş, deməli, Afrikanın şimalında böyük səhra, dünyanın ən böyük səhrası, böyük səhra formalaşır Afrikanın şimalında. Libya səhrası, Nubiya səhrası, Ərəbistan yarımadasında yerləşən Rübəl-Xalis səhrası, böyük nəfəs, nəfəs bir qədər şimalda, hər iki şimaldan danışaq. Şimali Amerikada olan Mojave səhrası, Sonora səhrası, Kaliforniya yuxarısında, Meksikada, Meksika yaylası özü, cənubda Atakama səhrası, Namib səhrası, Kalahari səhrası, ondan sonra Böyük Victoria, Böyük Qumun səhralarını qeyd etmək olar ki, Simpson səhrası. Bunlar hamısı tropik qurşaqda yerləşən səhralardır. Cənubdakı səhraların yaranmasında sözsüz ki, bu soyuq okean cərəyanlarının da təsirini qeyd etmək mütləqdir. Şimali Amerika səhralarında, Şimali Afrika səhralarında maraqlı bir xüsusiyyət var. Nəyidir o xüsusiyyət? Bəli, vahələr, yeraltı sular, qurun suları, şirin qurun sularından gedir söhbət. Yer səthinə yaxın olur, çıxır yer səthindən vahə yaradır. Vahənin ətrafında da görürsən ki, bəzən ağaclar, filanlar olur. Buna bəzən oazis də deyirlər vahəyə. Bu, səhrada hərəkət edən insanlar üçün olduqca böyük bir əhəmiyyətə malikdir. Amma Avstraliya səhralarında biz vahəyə rast gələ bilmirik. Səbəb? Şor sulu olmalı. Bəli, qurun sularının şor sulu olması ilə bağlıdır. Belə, daha burada savannalar haqqında danışmıram. Deməli, burada savannalarda torpaqlar bayağı dediyim qırmızı qonur. Dəyişkən rütubətin meşələrdə sarı torpaqlar aydın məsələdir. Və rütubətlənmə əmsalı yalnız səhranın rütubətlənmə əmsalını yazacağım ki, çox beynimizi qarışdırmayaq. Səhrada bu rəqəm olduqca kiçikdir. 0,14 və ondan da kiçik ola bilir. Məsələn, tutaq ki, 300/1200 səhrası, məsələn, 300/1200. Nə görürsünüz buradan? Görürsünüz, rütubətlənmə əmsalı çox kiçikdir. Bax, bu quraqlıqdır. Bu səhralara aid olan əlamətlər. Bu qədər kifayətdir səhralardan. Desək, subtropik iqlim qurşağına. Subtropik iqlim qurşağı 4 fəslin müşahidə edildiyi tərkibində çoxlu iqlim yarım tipləri olan bir iqlim qurşağı idi. Məsələn, Avrasiyada necə deyirdik? Atlantik okeandan Sakit okeana doğru. Deyirdik, Aralıq dənizi, kontinental, muslun və hərəsinə də aid olan özünə məxsus təbii zonalar yaranır. Aralıq dənizi iqlim tipi hakim olan ərazilər var idi, aşağılar. Orada yaranan təbii zonaya biz deyəcək, codiyarpaqlı, həmşəyaşıl, meşə və kolluqlar təbii zonası. Bu subtropikin ən vacib təbii zonası hesab edilir. Codiyarpaqlı, həmşəyaşıl, meşə və kolluqlar. Deməli, codiyarpaqlı həmşəyaşıl meşə və kolluqlar harada oldu? Aralıq dənizi iqlim tipi hakim olan ərazilərdə. Yadınıza salaq, Aralıq dənizi iqlimin iqlim səciyyəsi necə idi? Yağıntılı çox, yay, isti, quru. Ərazilər yadınıza salaq. Aha, Pirinei, Apennin, Balkan, Kiçik Asiya, Afrikanın şimalında, burada Kaliforniyada bir qədər şimalında və eyni zamanda canım materiklərin hamısının qərbindəydi. Bax, burada Cardar və Avstraliyanın qərbində biz Aralıq dənizi iqlim tipini görürdük. Bütün bu ərazilərdə bundan sonra codiyarpaqlı, həmşəyaşıl, meşə və kolluqlar təbii zonasını deyəcəyik. Bundan əlavə burada nə var? Sitrus meyvəsi üstünü təşkil edir, iqtisadi coğrafiyadan biləcəyik, zeytunçuluq var, deyirdik, rekreasiya imkanları var və s. Burada rütubətlənmə əmsalı vahiddən kiçikdir, amma kənd təsərrüfatı üçün bu torpaqlar da əlverişli hesab edilir. Söhbət hansı torpaqlardan gedir? Qəhvəyi torpaqlar. Deməli, codiyarpaqlı meşə və kolluqlar təbii zonası altında yaranır qəhvəyi torpaqlar. Aha, bir şey də deyim sizə ki, uşaqlar, codiyarpaqlı həmşəyaşıl meşə və kolluqlar yalnız subtropik qurşaqdır. Başqa bir qurşaqda biz codiyarpaqlıdan danışa bilmərik. Ancaq subtropik qurşaqda, ancaq aralı dənizi olan yerdə.
Un rütubətlənmə misalı belədir uşaqlar təxminən. Məsələn 450 böl ta ki 700 ta ki var belə bir şey. Hardasa hətta 500 böl 700 də deyə bilərəm. Hardasa belə deyək də 0.7 0.8 1 arasında olan bir rütubətlənmə misalından gəlir söhbət. 2 dəyər alınır burada. Daxilə doğru getdikcə iqlim kontinentallaşır. Səhra yarım səhra. Eyni əlamətlərdir. Daha səhra haqqında geniş danışmıram. Söhbət hansı səhralardan gedir? Qaraqum, Qızılqum, Təkləməkan səhralarından. Qızılqum, Təkləməkan. Subtropikdə yerləşən səhralar. Hətta böyük hövzəni göstərmiyorlar. Deyər ki, tropikdən kənarda yerləşən səhralar. Qaraqum, Qızılqum, məsələn Təkləməkan. Subtropikdə yerləşir. Eyni əlamətlər, boz torpaqları və s. Daha təkrar yazmıram ki, vaxtımız gelməsin. Ondan sonra subtropikdə başqa nə var? Aha, qərbə doğru gəldikcə, şərqə doğru gəldikcə, muson meşələr. Muson. Muson da bayaqlar dedik. Torpağı sarı torpaqlardır. Haradadır muson meşələri? Bax, Koreya yarımadasında, Yapon adalarının cənubunda, Böyük Çin düzənliyində. Burada da rütubətlər paylanmasında ciddi fərqlər var. Yayda rütubətli, dənizdən əsdiyinə görə, qışda əksinə. Ondan sonra bu muson torpaqlar da sarı torpaqlardır. Bildik, sarı torpaqlar. Ondan sonra burada nə yaranır? Bir də cənubda muson əvəzinə, bərabər rütubətli meşələr olurdu ya. Bərabər rütubətli iqlim var idi. Orada yaranan meşələ də belə deyəcək. Dəyişkən rütubətli meşələr. Hətta savanna da deyə bilərik oraya, uşaqlar. Hətta savanna da deyə bilərik. Deməli, burada onu da qeyd edim adın. Savanna və ya dəyişkən rütubətli meşələr. Dəyişkən rütubətli meşələr. Yəni, savannalar gördünüz, hətta 3 iqlim qurşağında. Dəyişkən rütubətli meşə 2 iqlim qurşağında. Və yarından torpaqda sarı-qırmızı torpaqla hesab edilir. Onların üçün daha rütubətlənmə əmsalını yazmıram. Aha, gəlir... Mülayim iqlim qurşağı. Mülayim iqlim qurşağı necə ki iqlimdən mürəkkəb idi? Təbii zonalarında müxtəlifliyində öz sözünü deyir. Aha, nəyə yazmadım burada? Çölü yazmadım. Çöl də var subtropik qurşaqda. Çöl. Çöl, meşə çöl. Amma çölün nə olduğun mülayim qurşağında daha ətraflı danışacaq. Aha. Şuna çöl, meşə çöl, hətta elli yarpaqlı meşə, onu da qeyd edə bilərəm, burada var. Subtropik qurşaqda var. İndi yerim olmadığına görə yazma. Mülayim qurşağı. Aha. Mülayim qurşağı da artıq bizdə bir qədər iqlimin paylanmasında olan fərqlər təbii zonalarda müxtəlifliyində özünü göstərəcək. Necə deyirdik? Məsələn, Avrasiyada Atlantik okyan sahilindən, Sakit okyan sahilinə doğru getdikcə mülayim dəniz, mülayim kontinentalına, mülayim kontinental kəsin kontinentalına, o da musonla əvəz olunurdu, təbii zonalarda özünü deyəcək. Məsələn, o mülayim dəniz dediyimiz yer var. Orada yaranır enli yarpaqlı meşələr. Qonur qəhvəyə torpaqlar altında, əsas qəhvəyə deməkdə qonur torpaqlar altında yaranır enli yarpaqlı meşələr. Çünki qəhvəyə torpaqları biz burada demişik, çöl yarpaqlıdır. Ona görə qonur torpaqlar deyil. Deməli, nə dedim? Birinci yarandı enli yarpaqlı meşələr. Torpaqlar olduğu enli yarpaqlı meşələrdə, dedim, qonur torpaqlar. Enli yarpaqlı meşələr özünü tədricən qarışıq meşələrindən əvəz edir. Qarışıq meşələr bir qədər getdikcə, kontinentallıq artdıqca enli yarpaqlı meşələrindən əvəz olunur. Bu bilirsiniz nəyə görədir uşaqlar? Artıq yarpağın, birinci enli yarpaqlı, yağış çox yağır, temperatur normaldır. Kontinentallıq artdıqca, artıq yarpağın əmələ gəlməsi də azalır və mərkəzə doğru getdikcə daha da kontinentallaşır. Yarpaq əvəzində iynə yarpaqları formalaşır. Bu, kontinentallıqla bağlıdır. Deməli, iynə yarpaqlı meşələr. Mərkəzdə çöz zonası da var. Çöz zonası. Aha. Gəlin, burada xüsusilə iynə yarpaqlı meşələr və çöz zonası haqqında danışaq. İynə yarpaqlı meşələr. İynə yarpaqlı meşələr biz bundan sonra deyəcəyik. Tayqa təbii zonası. Tayqa və ya iynə yarpaqlı meşələr. İki materikdə özünü göstərir. Şimali Amerika, Avrasiyada.
Uşaqlar, Şimali Amerika və Avrasiyada iniyər bağlı meşələr zonası formalaşır. Buna gələcəkdə şimal meşə qurşağı deyəcək. Torpaqları bayaqlar dedik. Patzol torpaqlar, külə çalan. Olduqca məhsullarlığı az olan torpaqlardır bu patzol torpaqlar. Yalnız gördüyünüz kimi iniyər bağlı ağaclar əmələ gəlir. Kənd təsərrüfatında demək olar ki, istifadə edilməyən torpaqlardır patzol torpaqlar. Rütubətlənmə misalı isə burada vahiddən böyükdür. Meşə yaradırsa aydın məsələdə vahiddən böyük olacaq. Deməli, iniyərpaqlı meşələr. Bax, iniyərpaqlı meşələrdən danışıram. İniyərpaqlı meşələrdə yaranan torpaqlar. Bax, burada. Burada yaranan torpaqlar oldu patzol torpaq. O biri torpaqlarda yazın. Qarışıq meşələrdə olan torpaqlar deyəcəm çimli patzol. Qarışıq meşə gördünüz, torpaq oldu, çimli patzol. Enliyarpaqlı meşələrdə qonur torpaq var. İndi, patzol torpaq. Bu patzol torpağın rütubətlənmə misalı. Yəni, enliyarpaqlı meşələr təmiz olmasa, rütubətlənmə misalı belə olacaq uşaqlar. Məsələn, 450/300. Vahiddən böyükdür. Amma buxarlanma qabiliyyəti azdır. Temperatur az olduğuna görə o qədər də məhsullar hesab edilmir. Yaxşı. Tayqa zonası dedim, iki yerdədir də. Şimali Amerikada, bir də Avrasiyada. Ölkələr olaraq soruşsa bizdən, deyəcəm, ABŞ, Kanada, Rusiya və Skandinaviya yarımadasında olan ölkələr. İsveç, Norveç, Finlandiya. Bu ölkələrdə biz tayqa uşağına, tayqa təbii zonasına rast gəldik. Harada oldu? ABŞ, Kanada, Şimali Amerikada, Avrasiyada, Rusya, geniş bir ərazində və sözsüz ki, Skandinaviya yarımadasında olan İsveç, Norveç, Finlandiya. Aha, gəlir çöl zonası. Çöl də maraqlı təbii zonalardan biridir. Çöl insanların ən çox istifadə etdiyi, məhsullarlığına görə fərqlənən, kənd təsərrüfatında xüsusilə buğda əkinlərinin ən geniş yayıldığı təbii zona çöl təbii zonası. Çöl təbii zonasında rütubətlənmə misalı vahiddən kiçik olsa da, bunun torpaqda humusu miqdarının çox olması, o qara torpaqlar deyirdim ha, bu çöz zonasındadır. Humusu miqdarının çox olması onu əlverişli edən məqamlardandır. Deməli, çöz zonasının torpağına deyəcəm, çöz zonası, torpağına deyəcəm qara torpaq. Qara, tünd şabaldı. Rütubətlənmə misal çöz zonasının uşaqlar 0,5-ə yaxındır, 0,6-ə yaxındır. Məsələn, tutaq ki, 400/800. Bu çöl zonasıdır. 400/600 olsa, o da çöl zonası götürür rahatlığını, narahat olmayın. Deməli, çöl zonası dedim ki, ən məhsullar olan torpaqlara malik təbii zonadır. Çöl təbii zonası harada geniş yayılır? Şimali Amerikada, ABŞ-da və Kanada'da. Burada Şimali Amerikada buna yerli adla deyirlər. Prerilər. Prerilər, bəli, əksər. Cənubi Amerikada, bu, Cənubi Amerikada artıq subtropik qurşaqda, mülayim qurşaqda yox, subtropik qurşaqda yaranan çöl zonasıdır. Bax, görürsünüz, çöl zonası subtropikdə və yaşayacaq. Laplaq hövzəsində, Argentin ərazisində. Bunun da adı var idi. Pampa. Pampa. Uşaqlar, sual verək ki, Pampanın preridən fərqli. Preri əsasən mülayim qurşaqdadır, Pampa subtropik qurşaqdadır. Fərqli bir fərqli cəhəti də var. Meşə qurşaq deyil mi? Bir fərqli cəhəti də var. Preri də qara torpaqlardır. Pampa da olan torpağa deyəcək. Qırmızı qara torpaqlar uşaqlar, yadda saxlayın. O Cənubi Amerikanın çöl zonasından qırmızı qara. Bu Cənubi yarımkürəsinin əsas taxılçılıq regionu hesab edilir. Sual verək, çöl zonası geniş yayılan ölkələr, məsələn, ABŞ, Kanadan götürdünüz, Argentina götürün, hətta Avstraliyanı götürün və xüsusilə Rusiya, Qazaxıstan, Ukraynanın çöl zonası geniş yayılan ölkələr. Bu ərazilərdə necə adlanır? Stepler. Xüsusilə Qazaxıstanda, Rusiyada bu təbii zona olduqca məhsullardır. Əsas taxılçılıq regionu hesab edilir. Deməli, uşaqlar, qarışıq meşələrdə çimli pazol dedim, enliyarpaqlı meşələrdə qonur dedim. Gəlir subarktik iqlim qurşağı. Bax, burada nə yazmadım? Burada da muson meşələri var. Onu da qeyd edirəm. Aydın məsələdə muson iqlimi olduğuna görə muson meşələri burada da var. Daha eyni şeylərdə əlavə etsin, təkrar yazmıram. Deməli, uşaqlar, belə sual verə bilər ki, məsələn, tutar ki,
Aral dəniz sahillərindən Barents dənizinə qədər getdikcə hansı təbii zonalar bir-birini əvəz eləyəcək? Bu testlər var. Aral dəniz sahilində nə idi? Zod yarpaqlı. Zod yarpaqlıdan yuxarıda enli yarpaqlı. Enli yarpaqlı qarışıq meşədən əvəz olunur. Qarışıq meşədə enli yarpaqlı meşədən əvəz olunur. Yəni iqlim, bu iqlim göstəricilər yağıntının miqdarının azalmasına görə bunlar bir-birini əvəz edir. Gəlir subarktik iqlim qurşağı. Subarktik iqlim qurşağında yaranan təbii zonaya biz deyəcəyik tundra təbii zonası. Tundra və meşə tundra. Tundra, meşə tundra da yalnız subarktik iqlim qurşağında yaranır və burada olan təbii torpaq məhsullarlığı olduqca az olan deməli qreyli torpaqlardır. Deyilir, çimli torpaqlar. Aha. Rütubətlənmə əmsalı, bu da vahiddən böyükdür. Burada olan rütubətlənmə əmsalına belə deyəcəm uşaqlar. Bax, 300 böz, 250 məsələn, və 200. Bax, taygada rəqəmlər nisbətən tundraya baxanda böyükdür. İkisi də vahiddən kiçikdir, amma bir qədər daha kiçik rəqəmlər tundraya uyğun gələcək. Tundrada tayga kimi oxşar cəhəti nədir? Eyni materiklərdədir. Şimali Amerikada, Avrasiyada. Yaxşı. Və burada bataqlıqlardır. Burada heç bir kənd təsərrüfatına filandan söhbət gedə bilməz. Və arktik qurşaq, arktik qurşaq qurşaqlar yarının təbii zonuna adı belə gedəcək. Arktik səhra. Arktik səhra. Yarının torpaq necə olacaq? Torpaq yoxdur orada. Deyəcəm, iqtidai torpaq. Rütubətlənmə əmsalı necə olacaq? Bu da vahiddən böyükdür. Amma rəqəmlər daha kiçikdir. Məsələn, 150 böl 100. Vahiddən böyükdür ya bu da. Amma o qədər buxarlanma qabiliyyəti kiçikdir. O qədər kiçikdir ki, bax, hətta 100 ilə ifadə elədik. Belə. İndi burada bəzi xırda məqamlar var. Bunları deyim, yekunlaşdıraq. Sual verər. Yalnız bir iqlim qurşağında yaranan təbii zona var. Ekvatoran meşə. Çöllər bağlı həmişə yaşayan meşə və kolluqlar. Tayqa, tundra, bir də arktik səhra. Yalnız bir iqlim qurşağında. Sualı belə qoyar. Yalnız əsas iqlim qurşağında yaranan təbii zonalar. Ekvatorial meşə, tayqa, arktik səhra. Yalnız əsas iqlim. Yalnız keçid iqlim qurşağında yaranan. Çöl yarpaqlı və tundra. Sual verən bir neçə iqlim qurşağında yaranan təbii zona. Savanna, muston meşələri, ondan sonra səhra. Ondan sonra çöl, bir neçə iqlim qurşağında yaranan təbii zonalar. Mülayimdə səhranı da qeyd edin uşaqlar. Səhra da var mülayimdə. Və mülayimdə olan səhranı harada götürür uşaqlar? Mərkəz. Qobi səhrası, aferin. Sual verən, tropikdən kənarda yerləşən səhralar. Subtropikdə mi mülayimdə olan? Bura götürəcəm. Qaraqum, Quzulqum, Texnəməkan, Qobi, hətta Böyük Övzəni göstərmək olar ki, bunlar tropikdən kənarda yerləşən səhralardır. Şəhər, təbii zonalar haqqında da bu qədər.